Salam dostlar, xoş gördük bir daha sizləri. Dostlar, biz bugün biz sizin görüşünüzə Abşeron Xırdalan şəhəri Heydər Əliyev prospekti 11 ünvanında, yəni Bakı-Sumqayıt sürət qatarının dayanacağına yaxın bir məsafədə yerləşən Kristal Abşeron 2 yaşayış kompleksindən çox gözəl bir mənzilə gəlmişik. Nəzərinizə çatdırım ki, dostlar, mənzil 51.7 kvadrat metr müqavilə üzərində, 49.8 kvadrat metr çıxarış üzərindədir. 15 mərtəbəli binanın 11-ci mərtəbəsində yerləşən bu mənzilimiz yalnız mətbəx mebeli, girişdə olan qladovka və kombi qalmaq şərti ilə satılır. Mənzilimiz çıxarışlıdır, ipotekaya yararlıdır. Hal-hazırda gördüyünüz kimi mənzilimizin mətbəx hissəsindən balkona baxışdır. Binanın önü açıqdır. Heydər Parkı istiqamətində baxır. Balkon plastiklə bağlanıbdır pəncərələrlə. Mətbəxi çox səliqəli və təmiz vəziyyətdədir. Bu mənzili iki otağa perdelka eləmək mümkündür dostlar. Çox rahat şəkildə, çox yox, ən azı bir 1500-2000 manat xərc tələb edir. Yəni bu mənzili iki otağa perdelka etmək. Hal-hazırda gördüyünüz sanitar qovşaq və koridordur. Video görüntüdə görürsünüz dostlar. Mənzilimizin qonaq otağı kifayət qədər genişdir. Bu otağı iki otağa perdelka eləmək mümkündür. Addelni hər birinin ayrı-ayrılıqda qapısı qoyula bilər. Mənzilə ətraflı şəkildə baxmaq üçün dostlar qeyd etdiyimiz nömrələrlə əlaqə saxlayıb bizə müraciət eləyib ətraflı məlumat əldə edə bilərsiniz. Mənzilin qiymətini qeyd etməyəcəm. Kiməsə maraqlıdırsa, əlaqə nömrəmizdə WhatsApp-da və yaxud da yazıb məlumat əldə edə bilərsiniz. Bakı-Sumqayıt sürət qatarının yanında yerləşir. Diqqətiniz üçün minnətdaram. Təşəkkür edirəm.